Salam, Zərdab rayon Çalıkən tam orta məktəbin 7B sinif şagirdi Cəbeyva Gülsün Laləkən layihəsini təqdim edirəm. 44 gün Azərbaycan, o cümlədən dünya tarixinə qızıl rəqəmlərlə yazılmış şanlı zəfərimizin ömrüdür. Azərbaycan dövləti 44 gün ərzində dünyaya səs salaraq bütün gücünü göstərdi. Torpaqlarımızdan ayrı qaldığımız 30 ilin kini, nifrəti, niskili, ağrısı, acısı vulkan olub püskürdü və bu vulkandan çıxan od, alov düşməni yandırdı. Vəcidlərimiz 30 il ərzində biz döyüşməyə hazırıq, lazım olsa ölümə də gedərik ifadəsinin yalnız da söz xalqına deyilmiş olmadığını sübut etdi. Azərbaycan Prezidenti Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusunun vətən müharibəsində qazandığı möhtəşəm qələbə Qarabağın uzun 10 illiklər ərzində davam edən işğalmasını qoyaraq ölkəmizin ərazi bütövlüyünü təmin etdi. Hazırda işğaldan azad edilmiş ərazilərin bərpası, dayanıqlı inkişafı, milli inkişafı, milli iqtisadiyyatı sürətli inteqrasiyanın təmini üçün bərpa quruculuk işləri aparılır. Biz də qalib ölkənin quruluş adetləri olaraq qədim Türk torpağı olan Qarabağımızın inkişafı üçün öz layihəmizdə hazırlanmışıq. Layihənin adını Laləli kəndi olaraq təyin etməkdə məqsədimiz planda hazırladığımız ağıllı kəndin Lalə motivləri üzərində qurulmasıdır. Kəndin yerləşdiyi ərazinin torpaq quruluşuna uyğun olaraq kənd əhalisinin əsas məşğuliyyət sahələrindən biri kimi də bazar iqtisadiyyatının ticarətinə uyğun gül sahələrinin salınmasıdır. Bunun üçün plantasiyalar qurulacaq. Plantasiyada göz oxşayan rəngarəng çiçəklər və onların bioşəhətçi qoxusu içəri girər-girməz bizi heç qarşılayanlardandır. Burada hər rəngdə və hər növdə çiçəklərlə rast gəlmək mümkün olacaq. Ümumilikdə bitkilər üç usulla, ştil, toxum və kök sisteminin ayırmaq yolu ilə yetişdirildi. Kəndin yerləşdiyi ərazi Zəncilər rayonunun Bəstisay sahəlində yerləşən Baharlı kəndi yaxınlığındadır. Yeni salınacaq Laləli kəndini bu ərazi seçməyimizin əsas səbəblərindən biri Zəncəzura çəkiləcək dəmir yolu rəftonlu yolunun yaxınlığıdır. Ərazinin nəqliyyat yolları yaxınlığında olması turistlərin asan cəlb olunmaq üçündür. Onu da əlavə olaraq deyərdim ki, Laləli kəndində Çağız təcrübə imalı üçün də Çağız toplama məntəqəsinin olmağını müəyyənləşdirmişik. Çağızmandan hazırlanan məhsullar insanların gündəlik həyatında olduqca önəmli yerə sahibdir. Xüsusilə ev və təhsil ocaqlarında hazırlanan məhsullara böyük ehtiyac var. Ümumi hesablamalara görə bir ton çağızın istehsalı üçün 17 şam ağacı kəsilməlidir. İstifadə edilmiş çağızların yenidən emalı isə minlərlə ağacın, ha belə böyük meşələrin xilasını mümkün edə bilər. Bu, ətraf mühitin mühafizəsi və təbii sərvətlərimizə qənaət deməkdir. Bunun üçün Laləli kənd tam orta məktəbinin şagirdlərinin də bu işə cəlb olunmasıdır. Həmin şagirdlər regionun yaxın məktəblərindəki şagirdlər də bu işə cəlb edəcəklər. Regionun relyefinə uyğun olaraq kənd əhalisinin əsas məşğuliyyət sahəsinə heyvandarlıq növünü də əlavə etmişik. Kənd yaxınlığında qərb ölkələrində mövcud olan cins heyvan növlərinə üstünlük veriləcək. Fermerlərdə enerjinin günəş panelləri vasitəsilə ödənilməsində maraq göstəriləcək. Ölkəmizdə sütlük maldarlıqla ailə təsərrüfatı məşğul olur. Sütlük maldarlığının inkişaf etdirilməsində məqsəd mövcud sütlük istiqamətli cinslərin məhsuldarlığının yüksəldilməsi və onların genetik potensialının artırılmasıdır. Bundan ötürə həm dövlət damazlıq kənd təsərrüfatı istehsal müəssisələrində, həmçinin özəl damazlıq təsərrüfatlarında süd istehsalı üzrə ixtisaslaşdırılmış bölgələrdə mövcud qara mal cinslərinin yaxşılaşdırılması məqsədi ilə Holstein Fries və qara ala cinslərinin təmizlikdə yetişdirilməsi təşkil edilir. Biz bunun eynisini Laləli kənddə təşkil edəcəyik. Təsərrüfatlarda hansı yemdən hansı nəyə nə qədər vermək, düzgün yem payı tərtib etmək, fəsillər üzrə yem olan tələbatı müəyyən etmək üçün hər nəçdən süd qada, ayda və laktasiya ərzində nə qədər süd sağıldığını müəyyən edilməsi belə xüsusi olaraq əvvəlcədən hesablanacaq. Ölkəmizdə süd istehsalını artırmaq üçün özəl heyvandarlıq təsərrüfatlarının yaradılması, bu təsərrüfatlarda yüksək məhsuldar damazlıq heyvanlarının yetişdirilməsi vacib məsələlərdəndir. Buna görə də əsas olaraq bu sahəyə xüsusi diqqət ediləcəkdir. Zəncilər rayonunun yeni salınacaq kiçik Laləli kəndinin məşğuliyyətini təmin etmək üçün heyvandarlıq təsərrüfatının əhalinin əsas məşğuliyyət sahəsi kimi də istifadə edəcək. Mən Zərdab rayon Çallı kənd tam orta məktəbinin 8 sinif şagirdi Əhmədli Zərdüşt Laləli kənd komandasının üzvüyəm. Laləli kənd üçün evin üstdən görünüşünü hazırlamışam. Evdə enerji almaq məqsədi ilə günəş panelləri qurulub. Məqsədimiz isə
ekologiyamızı təmiz saxlamaq. Mən Zərdab rayon Salıkənd tam orta məktəbinin 9-cu sinif şagirdi Davudov Zaur, Lağlar kənd komandasının üzvüyəm. Biz burada Lağlar kəndin giriş hissəsini hazırlamışıq. Kənarlarda isə tarixi məlumatlara əsasən qala divarları hazırlamışıq. Sonra isə kənarlarda isə lalə motivləri ilə bəzədiləcək. İşıqlandırma sisteminə gəldikdə isə təhlükəsiz enerji mənbəyindən istifadə edəcək. Salam, mən Salıkənd tam orta məktəbinin 7-ci sinif şagirdi Süleymanlı Ömər. Lalə kənd haqqında məlumat vermək istəyirəm. Lalə kənd nəqliyyat yolu üzərində yerləşdiyi üçün turistlər orada istirahət etməsi üçün Aləli adlı otel tikilməsini məsləhət görürük. Kənd yaxınlığında heyvandarlıq üçün fermer təsərrüfatı quracaq. Müasir standartlara cavab verən təsərrüfat həmçinin süd emalı müəssisəsi kimi də fəaliyyət göstərəcək. Qarabağ Azərbaycandır!